Azərbaycanın Özbəkistandakı səfirliyi, səfirliyin nəzdindəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi ilə birgə Xocalı faciəsi ilə bağlı tədbir keçirib. Azərbaycanın Özbəkistandakı səfiri Hüseyn Quliyev Xocalı faciəsinin baş vermə səbəbləri haqqında ətraflı məlumat verərək, 31 il əvvəl erməni silahlılarının bir gecənin içində Xocalı şəhərini yer üzündən sildiklərini, şəhər əhalisinin yüzlərlə qoca, qadın və uşağın xüsusi amansızlıqla qətlə yetirildiyini bildirib. Çıxış edənlər bəşər tarixi Tarixinin böyük faciələrindən biri hesab edilən və yaxın keçmişdə bütün dünyanın gözü qarşısında Azərbaycan xalqına qarşı törədilmiş bu hadisənin bəşəriyyətin faciəsi kimi qəbul etməli olduğunu bildirib, bir daha bu cür faciələrin baş verməməsi üçün əməli işlər görməli olduğunu vurğulayıblar. Tədbir iştirakçıları Xocalı faciəsi, Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı kitab və fotoşəkillərdən ibarət sərgi ilə tanış olublar. Gülşən Əkbərova, Hümbət Məmmədov, Azərtac.